Sumqayıt 73 il əvvəl şəhər status alır və burada iri kimya, metallurgiya müəssisələrinin yaradılması ilə sənaye infrastrukturunun genişlendirilməsinə başlanılır. Hazırda Sumqayıt Cənubi Qafqazın ikinci ən böyük sənaye şəhəridir. Prezident İlham Əliyevin 4-cü regional inkişaf proqramı çərçivəsində Sumqayıta növbəti səfəri ümumilikdə sayca 31-cidir. Bu dəfəki səfər proqramına da sənaye və infrastruktur layihələrinin açılışı, eyni zamanda təməl qoyması daxildir. Dövlət başçısının bu layihələrdə şəxsən iştirakı isə Sumqayıtın inkişafına verdiyi əhəmiyyətin göstəricisi sayıla bilər. Prezidentin iqtisadi siyasətinin əsas istiqamətlərindən biri qeyri-neft sənayesinin sürətli inkişafıdır. Bu baxımdan, müasir dövrün iqtisadi inkişaf tələbləri ilə uzlaşan mütərəqqi mexanizmlərin tətbiqi, yəni sənaye zonalarının yaradılması xüsusi əhəmiyyət kəsb edir. Azərbaycanın ilk Cənubi Qafqazın ən böyük sənaye parkı olan Sumqayıt Kimya Sənaye Parkında artıq 31 rezident var. Səfər edəndə Sumqayıt Parkının genişləndirilməsi barədə tapşırıq vermişdiniz. Mərzə edirəm ki, o tapşırıq da yerinə yetirilibdir. Dövlət vətəndaşlar tərəfindən müəyyənləşdi yerlər dövlətində. Bu ərazidə, yoxsa ki, başqa ərazidə? Yox, elə bu ərazidə bitişik. İndiyə də sənaye parkına rezidentlər tərəfindən 3,1 milyard dollara yaxın sərmayə yatırılıb. Qeydiyyata alınmış 31 rezidentdən 17-si artıq fəaliyyət göstərir. Klassika QSC və Azərsulfat ÖMC-nin açılışı ilə isə burada fəaliyyət göstərən müəssisələrin sayı 19-a çatır. Klassika şüşə tara məhsullarının istehsalı müəssisəsinin təməli 2021-ci il 18 yanvar tarixində qoyulub. Ümumi investisiya dəyəri 20 milyon manatdan çox olan müəssisənin illik istehsal gücü 90 milyon ədəd müxtəlif çeşidli rəngli şüşə tara məhsulları istehsalıdır. Məhsullar daxili tələbatı tam ödəməklə yanaşı xarici ölkələrə də ixrac ediləcək. Sənaye parkının 2,6 hektar ərazisində inşa edilmiş müəssisədə 160 nəfər daimi işlə təmin olunacaq. Müəssisənin layihələndirilməsi və qabaqcıl texnologiyalarla təchiz olunması Almaniyanın dünyada şüşə əritmə texnologiyaları sayəsində 135 ildən çox təcrübəyə malik Horn Glass Industries şirkəti tərəfindən həyata keçirilib. İndiyəcən çaxır, pivə butulkaları bizim istehsalatçılar məcburdurlar gətirsinlər xaricdən. Biz artıq bunu qabağını alacaq və artıq hər cürə, hər çeşid rəngli butulka buraxa bilərik. Sənaye parkının digər rezidenti Aztec Import ÖMC tərəfindən İtaliyanın qabaqcı texnologiyalarının tətbiqi ilə Iveco markalı yüngül, orta və ağır tonnajlı yük və xüsusi təyinatlı avtomobillərin istehsalı layihəsi həyata keçiriləcək. İnvestisiya dəyəri 19,2 milyon manat olan layihə çərçivəsində 90 nəfər daimi işlə təmin olunacaq. Zavodun illik gücü 100 ədəd avtomobil istehsalı təşkil edir. Müəssisənin məhsulları daxili bazarda satılmaqla yanaşı Rusiya, Gürcüstan, Türkmənistan və İrana ixrac ediləcək. Hazırda ölkədəki sənaye zonalarında avtomobil istehsalı sayəsində bir sıra müəssisələr mövcuddur. Hacıqabul sənaye məhəlləsində illik istehsal gücü 1500 ədəd qaz və Isuzu markalı yük maşını və avtobus, 5000 ədəd Chevrolet markalı mini avtomobili olan müəssisə, Neftçala sənaye məhəlləsində illik istehsal gücü 10.000 ədəd Xəzər və Peugeot markalı mini avtomobillərinin istehsalı zavodu fəaliyyət göstərir. Növbəti mərhələdə Cəbrayıl rayonunda yerləşən Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında Iveco Daily yük avtomobillərinin istehsalı layihəsi, o cümlədən kənd təsərrüfatı texnikaları və maşınlarının istehsalı üzrə İran-Azərbaycan birgə layihəsinin həyata keçirilməsi planlaşdırılır. Iveco İtalyan şirkətidir, dünya brendidir və 3,3 tondan 110 tona qədər yük götürmə qabiliyyəti olan yük və xüsusi təyinatlı avtomobillərin istehsalı ilə məşğuldur və biz də həmin avtomobillərin Azərbaycanda yığım istehsal prosesinə başlamaq qərarına gəldik. Azərsulfat MMC-nin sulfat turşusu istehsalı müəssisəsinin də təməli 18 yanvar 2021-ci il tarixində dövlət başçısının iştirakı ilə qoyulub. Bizim müəssisə sulfat turşusu istehsalı olacaq, bu da 20 min ton
gücüyle. Ne kadar? 20 mil? Bəli, 50-20 bin ton olmaq gücüyle. Onun 10 bin tonunu biz planlaştırırız daxili bazarına. 10 bin tonunu isə artıq Gürcistan'dan Rustavi Azov müəssisəsinin müqaviləmiz bağlanılır. Və köyü müraciətdə daxil olur Kazakistan'dan ve Rusiyadan sülhət turşusu üçün. Və daxili bazarda da tələbat artı gelir. Müəssisədə mineral gübrələrin istehsalında, kimya sənayesi və metallurgiyada, neft sənayesində təmizləyici maddə kimi istifadə olunan sulfat turşusu məhsulunun istehsalı həyata keçiriləcək. Sumqayıt Kimya Sənaye Parkının rezidenti Azərbaycan Vanhong Keramiks tərəfindən Sənaye Parkının 22,8 hektar ərazisində keramik plitələr istehsalı zavodu inşa olunacaq. Zavodda Çinin qabaqcı texnologiyalarının tətbiqi ilə yüksək keyfiyyətli, müxtəlif ölçülərdə keramik plitələr, kafil mitlaq istehsal ediləcək. Bizim şirkət 1992-ci ildə yaranmışdır və Çində hal-hazırda 5 zavodumuz fəaliyyət göstərir. Və dünyada 5 ölkədə zavodlarımız fəaliyyət göstərir. Ümumi investisiya dəyəri 300 milyon ABŞ dollarıdır. Və zavodlarda çalışan işçilərimizin sayı 4000 nəfər təşkil edir. İllik zavodlarımızın ümumi istehsalat gücü 80 milyon kvadrat metrdir. Və zavodlarımızın ümumi illik gəliri 400 milyon ABŞ dollarıdır. Aralarında cəmi 4 ölkədə siz müəssisə qurmuşsunuz, Azərbaycan 5-ci ölkədir. Və bu dediyiniz kimi onu göstərir ki, Azərbaycanda investisiya iqlimi çox yaxşıdır. Və 400 nəfər burada işləyəcək, yaxşı maaş alacaq. İnvestisiyaların həcmi də kifayət qədər böyükdür, 70 milyona yaxın, amma bu hələ birinci mərhələdir. Və əminəm ki, siz bundan sonra da fəaliyyətinizi digər sahələrdə də genişləndirəcəksiniz. Müəssisənin məhsulları daxili bazarda satılmaqla yanaşı region ölkələri və MDB ölkələrinə ixrac olunacaq. 100% Çin kapitallı layihənin investisiya dəyəri 68 milyon manat. Bir çox ölkələrdə bazar araşdırması elədik, amma buradakı investisiya mühiti daha çox bizə cəlb edici gəldi və ona görə biz öz layihəmizi Azərbaycanda görməyi planlaşdırdıq. Biz planlaşdırırıq ki, dekabr ayında artıq istehsalata başlayaq. Formaps bilgi texnologiyaları sənaye parkının 1,5 hektar ərazisində tədqiqat və inkişaf, kartografiya və navigasiya xidmətlərinin təşkili layihəsinə həyata keçirəcək. MMC tərəfindən sənaye parkında müxtəlif xidmətlər təklif edəcək 7 mərtəbəli biznes mərkəzi də inşa olunacaq. İnvestisiya dəyəri 10 milyon manat olan müəssisədə 750 daimi iş yerinin yaradılması nəzərdə tutulur. Formaps Bilgi Texnologiyaları Məhdud Məsuliyyətli Cəmiyyəti, Apple Maps HIA Technologies tətbiqinin MDB Yaxın Şərq və Azərbaycan, Yandex Maps tətbiqinin isə Azərbaycan üzrə təmsilçisidir. Bilirsiniz ki, Türkiyə-Azərbaycan arasında bir çox projələr həyata keçirildi, bir çox sahələrdə. Xüsusilə indi Qarabağda bərabər biz bütün bu bərpa işlərini görürük, amma bu sahədə hələ ki işlər olmamışdı. Birinci projedir. Hem böyle hem de oldu. 3 haritada da Ermeni isimlerini, Azerbaycanca isimleri temennası değiştirdi. Bir hafta içerisinde tekrar Karabağ'a gideceğiz Allah izin verirse. Bu sefer de Google'la savaşmaya. Çünkü biz Google'un partneri değiliz. Ama Google için lider cihazlarımızı göndereceğiz ve koordinatları direkt kendilerine ileteceğiz. Diyeceğiz ki artık Azerbaycan buraya hakim. Küçelerin adları, köylerin, kentlerin, şehirlerin. Bu Apple'da, Here'da, Yandex'te hepsini değiştirilmiş görünüyor. Arabanıza da yakında Here'ın güncel haritası geldiği zaman bir daha Karabağ yolculuğunuzda insanla Azerbaycanca isimleri görmüş olacaksınız. Layihənin reallaşdırılmasıyla Şərqi Avropa, Gürcistan, MDB, Orta Asiya ölkələri üçün xəritələrin formalaşdırılması mərkəzi Azərbaycanda fəaliyyət göstərəcək.
çalıştığımız şirketler, partner olduğumuz şirketler MDB ülkelerinden herhangi bir tanesinde şirket açmamızı istedikleri zaman ilk düşündüğümüz tek yer Azerbaycan oldu. Sonra Azerbaycan'ın ekosistemi, ekonomi sistemine bir baktık ki gerçekten bu ülkeye yatırım yapılabilecek şekilde bizi celp ettiğini düşündük. Şu ana kadar 2019'dan beri zaten 100'ün üstünde mevcut çalışanımız vardı. Daha sonra çalıştığımız yine partnerlerle görüşmelerimiz sonucunda Azərbaycana yatırım yapma kararı aldık. Sumqayıt Kimya Sənaye Parkında məhsul istehsalı və ixracı istiqamətində müsbət dinamika müşahidə olunur. Statistik göstəricilərə əsasən 2021-ci ilin birinci yarısında Sənaye Parkında 794 milyon manatlıq məhsul istehsal edilmişdirsə, 2022-ci ilin analoji dövründə 52,14% çox, yəni 1,2 milyard manatlıq məhsul istehsal olunub. İxrac isə 2021-ci ilin birinci yarısı ilə müqayisədə 1,9 dəfə artaraq 2022-ci ilin birinci yarısında 508 milyon manat təşkil edib. 1970-ci illərə kimi Sumqayıtda sənaye müəssisələrinin birtərəfli planlaşdırılması şəhərin ekoloji vəziyyətində ciddi problemlər yaratmışdı. Ulu öndər Heydər Əliyevin hakimiyyəti dövründə bu məsələdə ciddi irəliləyişə nail olunur, yeni istehsalat müəssisələri yaradılır, şəhərin görkəmi dəyişdirilir. Sumqayıtın ekoloji təmiz, müasir sənaye şəhərinə çevrilməsi konsepsiyası İlham Əliyevin prezidentliyi dövründə xüsusi diqqətdə saxlanılır. Yeni yanaşmalar tətbiq edilir. Sumqayıt Şəhidlər Xiyabanı 1992-ci ildə salınıb. Burada 513 şəhidimiz uyur. 2021-ci ildə Şəhidlər Xiyabanında kompleks yeniləyə qurma işləri aparılır.
da xidmət edəcək. Asan müraciət sistemi ictimai xarakter daşıyan kommunal, yol və nəqliyyat problemləri, infrastrukturun cari təmiri, abadlaşdırılması və təmizliyi ilə bağlı şikayətlərin elektron xəritə üzərində qeyd edilməklə operativ surətdə aidiyyatı dövlət qurumlarına göndərilməsini və həmin şikayətlərə baxılmanın nəticələrinin izlənilməsini təmin edən informasiya sistemidir. Asan müraciət sizin sərəncamınızla ictimai xarakter daşıyan şikayətlərin sistem vasitəsilə qurumlara ötürülməsini təmin edən bir sistemdir, biz hazırlamışıq. Hər kəs bu telefonda yükləyib, belə bir mobil tətbiq, mənim kabinetimdir. Deyək ki, burada nəsə yolunda deyilsə, düz deyilsə, mən o şəklini çəkirəm, sistemə göndərirəm, nəticədə sistem aidiyyatı duruma göndərirəm. Birinci asan xidmət 2013-cü ildə Cənab Prezident tərəfindən yaradılmışdı Sumqayıtda. Amma vətəndaşların kütləvi müraciəti, say çoxluğu bir gün ərzində 3000-dən çox vətəndaş Sumqayıtda asan xidmətə müraciət edir. Və onlar üçün daha operativ, daha rahat xidmətlərin təşkili üçün Cənab Prezident tapşırığı ilə ikinci asan xidmət mərkəzi Sumqayıtda quruldu. Beləliklə, Prezident İlham Əliyevin Sumqayıta növbəti səfəri sənayeləşmə siyasətinə uyğun olaraq mövcud təbii və iqtisadi resursların istehsala cəlb edilməsi, qabaqcıl texnologiyaların daha geniş tətbiqi istiqamətində sistemli tədbirlərin davam etdirilməsidir. Eyni zamanda, xidmət və milli qürur yerlərinin abidələrdə yaddaşda saxlanılması istiqamətində görülən işlərlə tanışlığı da özündə əhatə etdi.